Salam dostlar, hər vaxtınız xeyir olsun, necəsiz? Bu günlərdə yeni bir meyvə qurusu ilə qarşınızdayım. Bu meyvə haqqında qısa bir məlumat vermək istəyirəm. Ondan sonra meyvəni almışam buradadır. İndidən göstərirəm sizə. Belə bir meyvədir. Qəribə meyvədir. Əslində, burada özüm üçün qısa bir notlar götürmüşəm, aparmışam. Bu meyvə əsasən vətəni Cənubi Meksika və Mərkəzi Amerikada dünyaya gəlir, belə deyək. Kristofer Kolumb bu meyvəyə mələklərin meyvəsi deyib. C vitamini ilə zəngin olan bu meyvə tropikal yerlərdə ən çox yetişir və ona daha çox orada tələbat var. İndi bir dənə birini götürürəm bunu. Test edirəm. Dadına baxıram. Yəni də yaxından sizə göstərəcəm ki, bu təxmini biraz böyük bir meyvədir. İri meyvədir, yəni. Belə bir meyvədir. Dadı yoxdur. Əslində bunu nəsə ediblər. Pesok dadı gəlir elə bir. Şirin meyvədir, amma bu meyvə haqqında məlumat axtaranda şirinliyi çox azdır, amma ləzzətli bir meyvədir. Dostlar, da xatırladım ki, bu antioksidan baxımından çox zəngin bir meyvədir. Arıqlama istəyən insanlar bundan faydalana bilərlər. Toxluq hissi verir və xərçəng xəstəliyinin qarşısını alır. Bəzi məlumatlar da var, indi onlar haqqında da qarşıda deyəcəm sizə. Əslində çox da hiss eləmədim, amma dadı deyirəm də, buna nəsə vururlar, çox şirin gəlir adama. Biraz sərt bir meyvədir. İndi bunu iş yoldaşlarımla, dostlarımla paylaşacağım, onların da fikrini alacağım. Hələ bilmirlər ki, nədir? Dadına baxsınlar və öz fikirlərini də bildirsinlər. Keçirik. Tural, buyur. Teşekkürler. Bir təqdim elədim iş yoldaşlarıma, dostlarıma bu meyvədən. İndi yesinlər, fikirlərini özləri deyəcəklər, nədir, necə bir şeydir. Bu arada onu da deyim ki, əslində bu meyvə ağacda bitir. Amma bunu vaxtından əvvəl kəsəndə içindən qəribə bir dənə yapışqan su axır. O su əli yandıra bilər də, yəni vaxtından tez kəsəndə. Yetişəndən sonra amma problemi yoxdur. Bir də onu bildirim sizə ki, bu meyvə üz dərisində ölmüş hüceyrələri təmizləyə bilir. O qabiliyyətə malikdir, yəni. Belə sürsək var? Yox, bu qurudur da, soğusun olsa polu sürtə bilərsən. Miri, buyur, deyə görə. Əlik dadıyla yemişin dadını qarışdırmasan elə. Belə bir tam var. Yüngül var da, bu tropik meyvələrdə olur, tropik meyvələrdə, portaxalda falan var. Həmin C vitamini tam da yedir. Düz deyirsən. O çeynəyəndə gəlir o. O çeynəyəndə. Tam yox, çeynirsən, sonda elə bir... Yox, mən o şey görüşəməyə keçmişim. Çeynəməyə keçmişim. Amma o tam verir. Yəni, əriklə yemiş, biraz da portaxalın elə bir ki, ətini qazmışsan. O belə bir şey, amma bizim meyvə deyil. Təbii ki, bizim meyvə deyil. Bizim meyvədir. Verdim. Əslində mən o tam açıqlamasını verəcəm ki, necə bir meyvədir. Dadı qəşəng. İndi Yavaş bəy, sən dinə. Çox şirin. Həm çox meyvəsidir, nəsə. İndiyə kimi yediyin nəyə oxşayır? Əncir qurusuna oxşayır. Əncir qurusuna? Mənim sən deyəsən, təzəli əncir qurusu yeməmsən. Bəs... Bu çox şirindir. Çox şirindir. Hayırdır, əlik qurusu, bu onların əlik qurusu. Tural, buyur, sən də dinə öz fikirdir. Daha çox mango, ananas tamının qarışığı bir dadı oxşayır. Amma elə bir mangonun üstündən qışqırırsan, biraz şirinləşir də, yəni qorxudan. O tipli bir tamı var. Yavaş bəy düz deyil, yəni çox şirindir. Açığı unikal hansı dada yaxındır, onu demək çətindir. Unikal dadını heç birindən verir. Ancaq bir də Mərakeş xurması kim yiyib bilmirəm. Mərakeş xurmasının biraz xurma dadı da verir. Xurmasının, yəni Ərəbistan xurmasının yox, Mərakeş xurmasının dadına da yaxın dadı var.
Ona görə də unikal bir seçim eləmək biraz çətin olur. Amma tam meyvə dadı verir belə. Bəy, bu Tərəvəz dadı verir, buna boran dadı verir. yəqin ki, müəyyən fabrikası var. Qarpız mürəbbəsi gəldi ki. Ay, ay. Ola bilər. Hər halda Mənəcə sıfırın dadını verir. hər halda Arazdakı dadına yaxındır, amma bu emal olunmuş variantıdır, həm qurumuş variantıdır, həm Un qatmayıblar. ha? Un vururlar ya. Yadıma düşdü. Bu mən dedim axı, Biraz buna yemiş kurusuna da bənzəyir biraz. Deyirəm də yemiş qurusuna Ay, bənzər. sağ ol. Bayaqdan yemiş dadı verir. Hə, yemiş kurusu. gəldik yemiş qurusunun tam hissəsi. Yemişlə balqırma eyni Kurusunu. kategoriyadır. Kurusunu. Düz demirəm, bostan bitkisini yemiş. Balqırma da bostan bitkisidir. Elə də oxşur da. Hər bir meyvə, любой meyvə quruyanda tamı dəyişir. Düzdür. Daha da dadlı olur. Burası mən deyirəm ki, bir dənə şey nəzərə alın ki, buna pesok vurulur ki, bu uzun müddət qala bilsin. Quru meyvələrin canı Yox, pesok vurulmur, nə? Pesok vurulur. Yox. Nə vurulur Pesok bəs deyil, öz şirinliyi də çıxır üzünə. Ay, Yox, yaxşı, yox, pesok vurulmur. Ay qardaş, bunun pesok vurmalı. Ağ rəng. O ağlıq öz Ağlıq. şirinliyi də çıxır. Toz kimi məncə Ay, Yox, biz yox. bayramda getdik rayona. Nə qədər meyvə vardı masanın üstündə. Heç bir üstünə elə ağ şey çıxmıyor. Çox şirin meyvə Məncə- quruyanda Olmur. olur. Mən sizə deyim Bir nə. də bir dənə eksperiment. Heç şey yox. Xurma var, xurma. Böyük xurma. Hə. Bax o da şirin olduğu üçün quruyanda üstü ağappaq olur. Onun üstünə heç nə Mən olmur. onu bilirəm. Bu dilimlərə baxın, onun qabığı zaten var üstündə. Bunun heç nə yox. Yox. Əsəbləşmir. Birazdan belə bir şey. Məncə, bax bir dənə bir şey kimi. Belə un kimi şəkər tozu olur. Ona nə Pesok deyirlər? vurulmur. Heç bir Hə. quru meyvəyə pesok vurulmur. Pudra asıl. Mən ona bənzətdim ki, o onun dadına etkilənib şirin olur. Bax, yaxşı. şirindir. Bir meyvəni uzun müddət saxlamaq üçün ona əsasən nə vurmaq lazım? Abi Sevuş bəy belə özə dedi ki, çox şirin. Quruduqca uzun müddəti artıraq onu. Sevuş bəy heç bir meyvə Sürmür bəs. Bu bir də şirin ola bilməz. Dəyişir şirin. Xurma deyil axı bu. Yəni xurma olsa məsələn Ərəbistan xurması olsa, Mərakeş xurması olsa bilərəm. Hər bir meyvə quruduqca şirinləşir. Hər bir meyvə şirinləşir. Dadını dəyişir. Xurmanın özü də, əncirin özü, görsün nə qədər şirindir. Özü də belə şirin olur. Quruyanda lap da şirin olur. Əncir ümumiyyətlə çox şirin meyvədir. Yəni, Hə. amma bu o dərəcədə şirin deyil. Yəni Mən ipucu inanmıram verim. onun üstə pesok. Hər şey bu yapın əzmiydi var. Yaxşı, sən son variant biri deyil, nədir? Dediğim gibi yemiş kurusu ile erik kurusunun dadını birleştiriniz. Yemiş qurusu ilə Erik kurusunun dadı. dadını birləşdirmirsən, odur. Bence. Bəs Siyavuş bəy sən nə deyirsən? Mənə də yemiş qurusunu xatırlatdı, biraz xurmanı xatırlatdı. Çox uzaqlara getmədik. Real nədir? Nə deyirsən? Mən bilirəm ki, o bizim meyvə deyil. Mən bilmirəm. Hə, nədir də bəs? Adını bilmirəm axı. Təxmin nə ola bilər? Bilmirəm, mən o sitrus meyvələri, xaricdən gələn sitrus meyvələri o qədər bir bananı yemişəm də. Ananas, başqa heç nə yemirəm. Bəs xanım əməkdaşımız var, ondan da soruşduq ki, bu nə meyvəsidir? O da dedi ki, yemiş meyvə qurusunun və greypfrutun dadı gəlir. Çox sağ olun, təşəkkür edirəm. Fikirləriniz dəyərlidir. Hər kəs üçün. Bir də mən indi o açıqlama verim ki, bu meyvə əslində papaya meyvəsidir. Mən baxdım bunun haqqında, araşdırdım yüngülvari. Bu onun qurusudur. Real özündən baxdım və onu dəyərləndirən adamlar da dedi ki, bu əslində meyvə balqabaqla yemişin birləşməsindən olan bir meyvədir. Burası bir maraqlı cəhəti var ki, bu ağacda bitir. Mən onu gördüm ağacda. Mən qəribə gəldi ki, o boyda meyvə ağacda necə olur? Bir sözlə bu meyvə yemişlə balqabağın birləşməsindən olan bir meyvədir. Dadı da təxminən şirinliyi olmur çox, amma dadı çox ləzzətli və sulu olur. Dostlar, videonu çox uzatmaq istəmirəm. Nəticə olaraq deyim sizə ki, bu papaya meyvəsidir. Bu balqabaqla yemişin birləşməsindən bir olan meyvədir. Dadı çox da şirin olmur, amma çox ləzzətli olur deyirlər. Siz də alın, istifadə eləyin. Rəylərdə bildirərsiniz ki, necə birdir. Mən düzü qurusunu aldım, meyvə qurusunu aldım, istifadə elədim. Qiyməti təxmini 4 manatlıq aldıq, amma 18 manat da olar. Siz də alın, istifadə eləyin. Hələlik.